qrup izləyiciləri, kanalımıza xoş gəldiniz. Yeni bir video ilə sizin qarşınızdayıq. Belə bir videoların davamlı olmasını istəyirsinizsə, kanala abunə olmağı, rəy bildirməyi və bəyənməyi unutmayın. Bugün sərt sətirləri, sərt musiqisi ilə tanıdığımız biri haqqında danışacaq. Akabermədən ədib, karabin jargon gedir. Səninsə beyni oksigen əvəzinə karbon gedir. Bastınca iyi çıxın, deyirdik və qoxunu çıxartdı. Sovetin epoxasında artıq boxunu çıxartdı. Separatizmə qarşı onuncular məxfi qoldu. Millətini təqqir edən deputatdamı təxribatdı. Sabunsuz girənlərin görəcəyi hər iş bəllimi? Gərək fronta göndərərdi bizim dəmiş məllimi. Reallıq haqq sayılır, sayılır sürreal batil. Sizə donuz gülləsi lazım, ya da serial qatil. Çikatila, Teodor Bandi ya da Raniris. Qəbətsin sizi tez, hansı tez, bacarır tez. Okaber Karabin, əsl adı ilə desək Orxan Mustafazadə. Onu efirdə görmürük. Onun müsahibələri çox azdır. Onu sadəcə sətirlərindən tanıya bilirik. Hər kəsə sən gəldin, biz də sən gəldik. Əndərin xəndəydə biz inanmadan inanclara hədəfə çatmış kim? 13-5-45-7-62 Qafiyanın 15-i şərqə çatır 5 qərbə. Eşitsin asala, PKK 5 mərqə. Bizdə əngətə var, yen nəsil difai. Tau qurdun ordusunda hər kəs fədai. Okaber 18 iyul 1987-ci ildə Marnel'də andan olub. Odlar Yurdu Universitetini bitirib, 2005-ci ildən rap fəaliyyətinə başlayıb. Elə həmin ildə çıxan Rap Out Clan ilə 2008-2009-2011-ci illərdə 3 albüm çıxarır. 2011-ci ildə Başlıqsız Sətirlər, 2012-ci ildə Ocapella of Underground, 2013-cü ildə Eftanaziya, 2014-cü ildə Sarkazm, 2015-ci ildə Alatoran, 2016-cı ildə Turan adlı albomları buraxır. Musiqi fəaliyyəti uğurlu konsertləri ilə dinləyicilərini sevindirməyə davam edir. Gücümüz qalmayıb qaldırmağa bir canan səni. Qanaxan çiyinlərdə apara bilmir dəmir mafəni. Son məsafəni görüb çarmıxı vurub əlimə. Məkkədən Mədinəyə, Nazarətdən Yerusəlimə. Gecələr tonqal qurub yandırıram xatirələri. Ruhəm fahiş olub da cismən bakirələri. Qismən faciələri göz yaşında boğ getsin. Sənə öyrədilən də budur, hara gəldi, soğ getsin. Dediyimiz kimi, sərt sətirlərin adamıdır Okaber. Amma arada elə bir lirika yazar ki, məsəl üçün son treki, Özüm aldadım sənsizliyimə Hər gecə sən qatın Ölüm kimi gəl ömrümə Ey qadın istərsən mi? Ya da bir dövr çox sevilən Yaradan xalqanı saxlamır məhrəba Çox zəhərlidir məsul məkəhrəba Boz səhrada şeytanı yərləmə İnsanı zəhərləmə kim idi sənsizlik Tozlu akvar, qulaş, rembran Bir müxrizam, temroda dəndran Xatirələr qərəfindən əkərdim Hündürlükdən qorxmasaydım çox çəkərdim Tək Azərbaycanda yox, hətta qardaş ölkə Türkiyədə belə onu sevənlər çoxdur Gəl turamda görüşək, ayələrə dönək Sesi duygusal tarzında değil, yani biraz gırtlak ama çok güzel ya. Yəqin ki, sətirlərdəki məna və Türk ideologiyasına görə. Bir zamanlar Madhouse var idi. Heyf ki, artıq yoxdur. Amma o söz vermişdi, gedənləri qaytaracaqdı. Mənə isə bir şans ver, bir daha qaytaracam. Boyumdan küsüb gedənlərin hər birini qaytaracam. Söz verirəm, qaytaracam hamısını, hər kəsəni. Anladacam leykimiyanı, morfini, mədrəsəni. Tam olaraq qaytara bilməsə də, son terapiya konsertində Qaraqan ilə o çox gözlənilən duet sevənlərinə hədiyə edildi. Mənə deyildilər ki, qal şov biznesdə mən isə toxuyurdum bəzə tənqid qamçıları Qamçıladım hər birini və indi düşmən hər kəsə Öldürməlisən qəhrəman əgər yazırsan sən Onlar şirk əhli putanlıya şərik qoşdular Nədir günah, nədir haram, nədir sabab qusur Az uşağın sərxoş atası evinə gəlib kebab qusur Bəzən filmlərə mahnı yazdı. Ciyərlərinə tüstü dolar Qadının kişidən yalnız əxlaqı üstün olar Okaberin qətini cinayət Sətri qandı, sarkazım kinayə Və ya qətliyamdı Biz haqqın yolcuları Biz susmayan qarabin türkü çaqqa oxçuları Kimin ki borcu qalıb torpaqımızı qormağa Biz əlindən tutar
qoymarıq yorulmağa. Bəzən bir dəqiqə, bir dəqiqə. O kabirin orada nə işi var? Deməli bu mahnının sözlərini o yazıb. Durma oyna dincə. Söngül olsun incə. Nə qədər gəncə. Davam edir eyləncə. Durma oyna dincə. Söngül olsun incə. Nə qədər gəncə. Davam edir eyləncə. Dediyimiz kimi onun haqqında məlumat azdır. O da deyir ki, bu underground-dur, bu gizlidir. Nə qədər gizli olsa o qədər maraqlıdır, o qədər yaxşıdır. Aha. Mənim fikrimcə. Və mən özümdən çox, özüm haqqında məlumatdan çox daha çox yazılarıma diqqət verilsin deyə yəni onun tərəfdarıyam. O elə deyirsə, biz də onun dediyi kimi edərik. Ona gələcək fəaliyyətində uğurlar arzu edirik. Biz Okaber haqqında öz fikirlərimizi bildirdik. İndi sıra sizdədir. Siz də Okaber haqqında öz fikirlərinizi şərh bölməsinə qeyd edə bilərsiniz. Və bu arada kanala abunə olmağı, videoyu bəyənməyi unutmayın. Sağ olun. Sağ olun. Təşəkkürlər. Eyvallah, qardaş. Komadakı insan barmağını tərpət məni zəli olarsan. Bir saat mənim kimi düşünsən, suqa dəli olarsan. Səsim iğrənc və lakin yayılır bəla kimi. Lərzəyə salır, gəlir evlərə vəba kimi. Olmamışam ateist, nə də deyiləm hafiz-i Quran. Mənim Kəbəm Azərbaycan, mənim dinim Turan.